Tovuz rayonunda həlli uzanan məsələlərdən biri də dayanacaqların əhali sığına görə və tələbata uyğun məkanda yerləşdirilməməsidir. Rayon mərkəzində əhalinin daha çox yaşadığı yerlərdə cəmi bir dayanacaq var ki, o da istifadəyə yararsızdır. Dayanacaqlar deyəndə ki, var dayanacaqlar, ancaq bugünkü günə cavab vermir o dayanacaqlar. Yəni yağış oldu, külək oldu, qar oldu, o dayanacaqda dayanmaq mümkün deyil. Bu dayanacaq düzdür, var, ancaq naraziyəm mən. Ona görə ki, qıçam xarabdır, bax, təmiz olsa oturardım, oturulası deyil. Dayanacaqda skamikalar uçurulub, taxtalar götürülüb, bərbat vəziyyətdədir. Məsələyə aydınlıq gətirən Tovuz rayonu İnzibati Ərazi Dairəsinin müdür müavini Hidayət Rızayev dayanacaqların bu vəziyyətini rayonda aparılan qazıntı işlərlə əlaqələndirdi. Onun sözlərinə görə cari ilin mart ayında aparılan yenidən qurma işlərində dayanacaqların bərpası və yenilərinin tikiləcəyi də nəzərdə tutulur. Hal-hazırda şəhərimizdə bildiyiniz kimi qazıntı işləri aparılır. Suva kanalizasiya sisteminin yenidən qurulması layihəsi üzrə bu işlərin əlaqədardır. Ondan sonra o işlər, yəni dayanacaqların bərpası, düzəldilməsi, yeni dayanacaq ehtiyacı olan yerdə qoyulması işlərinə baxılacaqdır. Sakinlərə isə o qalır ki, verilən vədlərə nə dərəcədə əməl olunacağını gözləmək. Oruç Mansurov, Cümşüd Məmmədov, Ramin Quliyev, TTV, Tovuz.